Bu sualın birinci səs yəqin ki QHT-lərə aid. Yaxşı olar ki QHT-lər o suala cavab versinlər. Mən bir məqamı qeyd etməsin ki, dövlət hər bir şey edə bilməz. Yəni bu vətəndaş cəmiyyəti institutu ona görə yaradılmışdır ki, o sahələrdə ki dövlət çatdırmır və yaxud istərdi ki, vətəndaşlar özləri bunu icra eləsinlər. O sahədə qeyri-hökumət təşkilatları aktiv olmalıdır. Mən sualın qoyuluşuna razı deyiləm. Ona görə belə qeyd etmək istəyirəm ki, yəni hər şey dövlət eləməli deyil. Bu sahədə vətəndaşlar da özləri də nəsə eləməlidir və bu institutlar, o cümlədən fondlar həmin o vətəndaş təşəbbüslərinin dəstəklənməsi üçün yaradılmışdır.